Salam əziz izləyicilər. Bu videoda Dövlət İmtahan Mərkəzinin 8-ci sinif üzrə hazırladığı kimya sinif testindən dövri qanun mövzusunun C variantında olan sualları izah eləyəcəm. Başlayaq. 1-ci sual uyğun olaraq qruplaşdırın deyir. Metal və qeyri-metal olduğunu müəyyən eləyəcək. X elementi 11-ci idi. Yəni konfiqurasiyası 1s2 2s2 2p6 3s1 ilə bitir. 1-ci qrupda yerləşdiyini buradan müəyyən edirik. 1A qrupunda yerləşirsə bu artıq 1 metaldır. Çünki dövr sistem cədvəlinin kiçik dövrlərindən, yəni ilk 3 dövründən belə deyək də 1A, 2A və 3A-da yerləşən elementlər metaldır, bir dənə boru çıxmaq şərti ilə, bir də hidrogeni. Hidrogen və boru çıxmaq şərtilə. 4 5 6 7 A yarım qruplarında yerləşən elementlər isə qeyri-metaldır. Y 16-cı elementdir, konfiqurasiyası 3s2 3p4 ilə bitir. 2 ilə 4-ü toplasaq 6A qrupunda yerləşdiyini deyə bilərik və 6A-da yerləşirsə bu bir qeyri-metaldır. Z 20-ci elementdir. Konfiqurasiyası 4s2 ilə bitir, yəni 2A qrupunda yerləşirsə, metaldır. T 24-cü elementdir. 4s1 3d5 ilə bitir. Keçən videoda demişdik ki, 24-cü və 29-cu elementlər istisnadırlar. <laughs> Onlarda 4s2 yox. Əvəzən 4s1 olur və digər bir elektron d yarım səviyyəsinə keçir. Bu element 6B yarım qrupunda yerləşir. A yarım qrupunda deyil, B yarım qrupunda yerləşir çünki d yarım səviyyəsi ilə bitir konfiqurasiyası. Aha, B yarım qrupunda yerləşən bütün elementlər metaldır. T getdi. Yox, üzr istəyirəm. Metal. Sonra 9 D Konfigurasiya 2S, 2, 2P, 5 ile bittisə, 7 A yarım grupunda yerleşen bir element ise bu qeyri-metal olacaq. Daha sonra F, 33. 4S, 2, burada 20 tamam olur. Sonra 3D, 10 gəlir, 30 tamam olur. və 4p3 gəlsəy 33 olacaq. Üstləri toplayanda 15 olur. 5A yarım qrupunda yerləşən bir elementdir. Bu da 5-ci qrupda olduğuna görə yenə qeyri-metal olacaq. Bəli, x, z və t metal oldu, digərləri qeyri-metal. Keçirəm ikinci suala. Dövrü sistemdə elementlərin yerləşdiyi qrupları müəyyən edin. Baxın, x-in amilə gətirdiyi baş oksid X2O3-dür. Oksigen -2-dirsə burada, X müsbət 3 dərəcə göstərir. Və ya xod valensliyi 3-dür. Onda bu olacaq elə 3-cü qrupda. Y oksigen -2 dərəcə göstərirsə, Y müsbət 4 dərəcə göstərir və ya xod valentliyinə baxsaq, oksigen 2 valentlidirsə, Y 4 valentli bir elementdirsə, bu da 4-cü qrupda yerləşəcək, cavab olacaq C. Və sonuncu Z2O. Oksigen -2-dirsə, Z də müsbət 1 olacaq və yaxud valentliyinə baxsaq, oksigen 2 valentlidirsə, Z də 1 valentlidir ki, çarpaz şəkildə indekslərə 2 və 1 yazılır. Cavab olacaq C variantı. 3-cü suala keçirəm. Şəkillə əsasən atomda müəyyən edin deyir. Protonların sayı, elektronların sayı və nüvənin yükü. Aha. Baxaq. Burada sarı rəngdə düzdür, yaxşı görünmür. Elektronların sayı yaxşı görünür. Nüvənin ətrafında 1 2 3 4 5 6 7 elektron var. Protonların sayı yaxşı görünmür. Ona görə də ə qərar verməyə çətinlik çəkəcəm mən bu sual üçün. Ə e, nüvənin yükü də ilə proton sayıdır, ona görə də ha hə, neytraldsa elə 7 olacaq ikisidə. Bəli. Amma yenə də mən yazmayacam onları. 4-cü sualda dövür və yarım qrupu əsasən elementlərin qısa elektron formulunu yazın deyir. X 4-cü dövür 7B yarım qrupunda yerləşirsə 4S, 2, 3D, 5 ile bitecek konfigürasyon. Çünkü S'in karşısındaki regam dövrü bildirir. 4. Ve üstleri toplayan da 2 ve 5, 7 değil. Bu grup oldu. Sonuncu yarım seviyede D yarım seviyesi olmalı ki elave yarım gruba aid olsun. Y, 4. dövür 2B. Yani 4S, 2 ile bitse bu 2A yarım grubu olar. Deməli bu 4s2 ilə yox, 4s2-dən sonra 3d10 da gəlir. Belə olan halda üstləri toplayanda 12 olur və 12 olanda yenə ikinci qrupa aid olur, amma d yarım səviyyəsi ilə bittiyinə görə əlavə yarım qrup sayılır. Z 3-cü dövr 8A-dadırsa, 3s2 3p6 ilə bitib. Sonuncu s-in qarşısında 3 var, bu dövrü bildirir və Elektronları topluyanda 6 eliyir, bu da qrupu bildirir. Sonuncu yarım səviyyədə P olduğuna görə əsas yarım qrup sayılır. Ümumiylə sonuncu yarım səviyyə S və ya P olarsa element əsas yarım qrupdadır, D və ya F olarsa element əlavə yarım qrupda sayılır. 5-ci sual, cədvəli tamamlayın. Elementin sıra nömrəsi 13düsə, konfiqurasiyası 3s2 3p1 ilə bitəcək. İndi sonuncu, e, belə deyək, qısa elektron formula 4s2 3d6dsa bu olacaq 26-cı element. Sıra nömrəsi 26 olacaq. Çox vaxt 3d-ni 4s-dən qabaq yazırlar, amma biz unutmamalıyıq ki, 3d yarım səviyyəsi 4s-dən sonra dolur. Yəni belə yazmağımız daha doğrudur. 4s2-də 20 tamam olur. Bunu yadda saxlayın. 20-dən sonra da 6 elektron varsa 26 olur. Və 3-cü elementimiz 20-dirsə, bu elə 4s2 deməkdir. 6-cı sual deyir, təsirsiz qazları müəyyən edin. Təsirsiz qazlar 8A qrupunda yerləşir. İndi baxaq görüm bu elementlərdən hansı 8A qrupunda yerləşir. 3s2 3p4. Ye 2 ilə 4 bu 6-cı qrupdur. Olmaz. 4s2 3d6. Bəli, bu 8-ci qrupdur, amma A qrupu deyil. P yarım qrupudur. Çünki D yarım səviyyəsi ilə bitib, ona görə əlavə yarım qrup olacaq. Z elementi 2 ilə 6-nın cəmi 8 eləyir və P yarım səviyyəsi ilə bitdiyinə görə həmçinin A yarım qrupu sayılır. Bəli, Z təsirsiz qazdır. Və M 1S2. 1S2 bu elə 8-ci qrup sayılır. 1-ci dövrdə bilirik ki, 2 dənə element var. Biri hidrogendir, birinci element və biri də heliumdur. Bu da ikinci elementdir. İkinci element olmasına baxmayaraq helium da 8-ci qrupda yerləşir. Z və M olacaq. 7-ci sual Elerven diaqramında uyğun bəndləri qeyd edin. Metaldır deyir. Baxaq. X elementi 7A qrupunda yerləşirsə bu metal deyil. Baq dedik ki 1A, 2A və 3A-da yerləşənlər metallıd, hidrogen və boru çıxmaq şərti ilə. E, digərləri qeyri-metallıd. 4A, 5A, 6A, 7A kiçik dövrlərdə yerləşən bu elementlər qeyri-metallıd. 3s2 3p1 bu 3A qrupunda yerləşirsə, bəli, metallıd. 1-ci müddəa Y-a aid olacaq. Yaxşı yaza bilmədim. Bir dəqiqə. Aha. Qeyri-metallıd bel x qeyri-metaldır. Bir tək elektronu var. 3s2 3p5-in konfiqurasiyasını, orbitallarını çəksək görəcəyik ki, 1 2 3 4 5 bir tək elektronu var. Həmçinin 3s2 3p1-ə də baxaq. 3s2 və p yarım səviyyəsində bir elektron var, o da təkdir. Hər ikisində bir tək elektron var. 3 ortaya gedəcək. 7p elektronu var deyir. 3s2, 3p5. 3s2, 3p5'e kadar 1s2, 2s2, 2p6, 3s2, 3p5. Bakın 6 plus 5, 11 tane p elektronu var. Ama 3s2, 3p1'e bakaq. 1s2'den başlayaq. 2p6, 3s2, 3p1. 6 plus 1, 7p elektronu var. Yəni bu müddə aid olacaq Y-a. Və 5 boş orbitalı var deyir. Deməli hər kə elementin 3d yarım səviyyəsi boşdur. 3d 0, 3d 0. Və d yarım səviyyəsində bilirik ki 5 orbital olur. Baxın, x-da nə 3s-də boş orbital yoxdur, bura fikir verin. Nə 3p-də boş orbital yoxdur. Sadəcə 3d yarım səviyyəsində 5 boş orbital var. Bu x-a uyğun gəlir. Y-a baxsaq, y-nin 3s yarım səviyyəsində boş orbital yoxdur. 3d yarım səviyyəsində 2 boş orbital var. 3p-də daha dorsu. 3p yarım səviyyəsində 2 boş orbital var. 3d-də də 5 boş orbitalı var. Yəni y-nin 7 boş orbitalı var. 5-ci müddəə aid olur x-a. Keçirəm 8-ci suala. Nisba atom kütləsi 48 olan element A atomunun nüvəsində olan neytronların sayı protonların sayından 4 vahid çoxdur. Yəni X elementi 48-dirsə atom kütləsi protonu P ilə işarə eləsə neytronu P+4 ilə işarə eləyəcəyik çünki şərtdə deyir neytronların sayı protonlardan 4 vahid çoxdur. Bu element A atomunun neytral normal halda cütləşməmiş elektronlarının sayını müəyyən edin. Bilirik ki, proton və neytronların cəmi atom kütləsinə bərabər olur. Yəni P+ P+4 bərabərdirsə 48-ə P bərabər olacaq e, 22-yə. Protonu 22-dirsə, elektronu da neytral halda 22-dir. Və 22-yə uyğun konfiqurasiyayı yazıb normal halda cütləşməmiş elektronların sayını tapmalıyıq. 22-yə görə konfiqurasiyanı yazsaq 1s2 K 2, 2p 6, 3s 2, 3p 6, 4s 2, 20 oldu və 3d 2. Biz nəyin əməliyik? Cütləşməmiş elektronların sayını tapmalıyıq. Sonuncu təbəqədən əvvəl bütün elektronlar cütləşib. 4s 2-də iki elektron cütləşib, 3d 2-də isə 2 elektron hərəsi tək-təkdir. Yəni 2 dənə cütləşməmiş elektronu var. 9-a baxacağıq. Normal halda 3-cü energetik səviyyəsində 3 tək elektronu olan elementlər. 3-cü energetik səviyyə, 3-cü dövrdən söhbət gedir. Baxaq 1-ci 7-nin e, 7x bu heç 3-cü energetik səviyyəyə gedib çatmır. 1s2 2s2 2p3-də bitir. Yəni bu ikinci dövr elementidir. Bu deyil. Y-a baxaq. 15-ci element 1s2 2s2 2p6 3s2 3p3. Bəli, baxın burada s dolub p-də isə 3 orbitalın hərəsində bir elektron var, yəni 3 tək elektron var. 2-ni götürürük. Z Z-a baxaq. Deməli 23-cü elementdirsə 1s2 2s2 2p6 3s2 3p6 4s2 20 oldu 3d3. Baxın, e, deməli 3-cü dövrdə s yarım səviyyəsi doludur. p yarım səviyyəsi doludur. d yarım səviyyəsində 3 elektron var. Hələsi də tək-tək olacaq. 3-ü də götürürük. 13-ə baxırıq. D 4-cü element. 13 1s2 2s2 2p6 3s2 3p1 olacaq. Burada p yarım səviyyəsində bir tək elektron var, bunu götürməyəcəyik. Və M elementinə baxaq. M 24-cü elementdir. Konfiqurasiyası 1s 2, 2s 2, 2p 6, 3s 2, 3p 6, 4s 1, 3d 5 olur. Burada demeli bizden ne soruşurdu? 3. <laughs> energetik seviyede 3 tek elektronun olmasını soruşurdu. 3. energetik seviyeni 3s 2, 3p 6 ve 3d 5'e bakırıq. Burada S'de tək elektron yoxdur, p-də tək elektron yoxdur, d yarım səviyyəsində 5 tək elektron var. Bunu da götürmürük. Yəni ikincini və üçüncücünü götürürük. 10-cu sual. <coughs> Silisium atomu üçün uyğunluğu oxlarla göstərin deyir. Silisium atomunu yazıram burdan. 14-cü elementdir, 28 atom kütləsi var. Neutronu 14'dür. Konfiqurasiyasını yazsam, 1s2, 2s22p6, 3s23p2. Tək elektronların sayı. Təbii ki, daxili təbəqələrdə tək elektron ola bilməz. Xarici təbəqədə ola bilər. Ən axırıncı təbəqədə s yarım səviyyəsində tək elektron yoxdur. p-də 1 2, 2 dənə tək elektron var. Yəni S orbitalarında olan elektronların sayı. Baxaq, 2 2, bu da 2. 6 dənə S orbitalında elektron var. P orbitalarında olan elektronların sayına baxsaq, 2p 6, 3p 2, toplam 8 elektron var. 11-ci sualı keçirəm. Atom nüvəsində 22 proton olan elementin dövrü sistemdə mövqeyini müəyyən etməliyik. Eğer 22 proton varsa bu demeydi ki hem de 22 elektron var. Konfigürasyonu yazalım. 1s2, 2s2, 2p6 3s2, 3p6 4 s 2 de 20 tamamlandı ve 3d2 olacak. Sonuncu s'in karşısından bir hat çekireyim. Bu olur dövür. Üstleri toplayan da olur grup. Yani 4. dövür, 4. grup. və son yarım səviyyə D yarım səviyyəsi olduğuna görə hə, bu da əlavə B yarım qrupu deməkdir. 4 4 əlavə. Yəni cavab olur D variantı. 12-ci sual dövr daxilində soldan sağa getdikcə elementlərin metallıq və qeyrimetallıq xassələri necə dəyişir? Baxın, belə bir dövrü sistem cədvəli fərz eləyək. Ən güclü qeyri-metal yerləşir burda 2-ci dövr 7A qrupunda yerləşən flor ən güclü qeyri-metal sayılır. Dövr daxilində soldan sağa gəlmək florə yaxınlaşmaq deməkdir. Yəni bu qeyri-metallığın artması deməkdir, metallığın azalması deməkdir. Cavab olur A variantı. 13 Hansı elektron quruluşuna malik olan element daha güvətli qeyri-metalдық xassəsi göstərir? Dövrü kiçik, qrupu böyük olan Yəni florəyə yaxın yerləşir. Baxın, verilmiş elementlərin hamısı 3-cü dövürdə yerləşir, 3s-lə başlayır. Burada qrupu böyük olan 3s2 3p5-dir, yəni D variantındakı. Element düz florun altında yerləşir. 3-cü dövür 7-ci qrupda yerləşən xlorddur bu. Flora daha yaxın o olduğuna görə ən güclü qeyri-metallıq xassəsi də o göstərir. 14 element R Kısa elektron formulu 3s2 3p 1 de sefelem ramsa böyle. Üçüncü grupta yerleşen bir elementti. Bu elementin hem oksidinin hem hidroksidinin kimyevi formülünü yazmalıyız. Oksidi olacak L2O3. Çünkü oksigen 2 ise bu element de 3 valentlidir. Çarpaz şekilde düştü valentlikler indekse. Zə hidroksid olacaq ROH3. Çünki OH-ın valensliyi 1-dir, R-in də valensliyi 3-dür. Cavab hansıdır? E variantıdır. 15 atomunun nüvəsində hansı zərrəciklər, hansı hissəciklər olur? Nüvədə olur proton və neytron. Elektron yox. 2 və 3 olacaq cavab A bəndi. Elektronlar nüvənin ətrafında hərəkət edir. 16 hansı atomun nüvəsində neytron yoxdur? Təbii ki, hidrogenin 1-1 olur 0. 17 Alüminium atomunda elektronlar energetik səviyyələrdə necə paylanmışdır? Baxın, alüminium 13-cü elementdir. Konfiqurasiyanı 13 oyğun yazsaq, 1s2, 2s22p6, 3s2, 3p1 də bitəcək. Bu 1-ci təbəqə, bu 2-ci təbəqə. Yəni 1-ci təbəqədə 2 elektron var, 2-ci də 8, 3-cüdə də 3. 2 8 3 cavabı A variantında var. 18-ci suala gəldiy çatdıq. R elementinin 0.1 mol RO oksidi və 0.1 mol RO2 peroksidinin kütlələrinin cəmi 12.8 qramdır. Er El elementinin nisbi atom kütləsini hesablayın. Baxın, həm oksiddən, həm peroksiddən bizə 0.1 mol verilib və kütlə olub 12.8 qram. Mən bütün rəqəmləri 10-a vururam. Yəni 1 mol ErO-nun və 1 mol ErO2-nin kütlələrinin cəmi 128 qramdır deyə bilərik. Er El elementinin nisbi atom kütləsini x götürürəm. ErO-nun nisbi molekul kütləsi x+16-ya bərabərdir, bir oksigen var. RO2-nin nisbi molekul kütləsi isə x+32-yə bərabərdir, çünki 2 oksigen atomu var və bunları bərabər eləyirəm 128-ə. 2x+48=128-ə, 2x=80-ə, x=40-a. R El elementinin nisbi atom kütləsi 40-a bərabər oldu. 19-da deyir, hansı elementlər 8-ci qrupda yerləşir? Bir-bir yazıb baxmalıyıq. 14X konfiqurasiya bitir 3s2 3p2 ilə. 2-lərin cəmi deyilir 4A yarım qrupu. 4-cü qrup. Bu deyil. Y29 Konfiqurasiya 4s1 3d10-la bitir. İstisnalardan biridir. 24 və 29-u unutmayın. 4s2 ola bilmirlər olar. Hə, bu element, baxın, 1-lə onun cəmi 11 elədir. Yəni 1-ci qrupda yerləşən, 1B yarım qrupunda yerləşən bir elementdir. Bu da 8-də deyil. 10-cu element Zn konfiqurasiya 2s22p6 ilə bitir. Bəli, bu element 8A qrupunda yerləşir. T27. Konfiqurasiya bitir 4s23d7 ilə. Üstləri toplananda 9-a bərabər olarsa, element 8-ci qrupda yerləşir və B yarım qrupunda. Və sonuncu element 8-ci 8 protonu, 8 elektronu varsa, konfiqurasiya 2s2 2p4 ilə bitir və bu element 6A yarım qrupunda yerləşir. Cavab olur 3 və 4. 20 uyğunluğunu müəyyən etməliyik 20-də. İonların elektron formulunu tapmalıyıq. Unutmayın əziz şagirdlər, elektron formulu elektron sayına görə tapılır, proton sayına görə tapılmır. X 2 müsbətin 18 elektronu var. Y3 menfinin 10 elektronu var. Z menfinin 36 elektronu var. Biz bu rəqəmlərə görə konfigurasiyanı müəyyənləşdirməliyik. Eğer 18 elektron varsa konfigurasiya bitir 3S2, 3P6 ile. Bir uygun gelir A. 10. Konfigurasiya eğer o, elektron 10'dursa konfigurasiya bitir 2S2, 2P6 ile. 2 yetceğe ye uygun gelir. Ve 36'dır sa konfigurasiya. Bu 4s 2 de 20 olur. 3d 10 30 oldu. 4p 6'da da 36'ya beraber olur. 4s 2 4p 6 d 3'e de uygun gelir d. Böylelikle S variantının testleri de bitti. Növbəti videolarda görüşene dek. Eğer izahlar Proqnoz gəlirsə kanala abunə olmağı, bəyən düymənə toxunmağı və sinif yoldaşlarınızla videoları paylaşmağı unutmayın. Hələlik növbəti videolarda görüşərik.